Biz Hacı Qabul Sənaye Məhəlləsindəyik və biz efirimiz boyu sizə Hacı Qabul Sənaye Məhəlləsində müxtəlif deməli müəssisələr barədə məlumat veririk. İndi Hacı Qabul Sənaye Məhəlləsinə daxil olan müəssisələrdən birindəyik. Burada plastik su qabları istehsal edirlər. Amma bu plastik su qabları bizim ənənəvi gördüyümüz plastik su qablarından fərqlənir. Onun keyfiyyəti, onun ümumiyyətlə tutumları barədə və digər məsələlər barədə. İndi hal-hazırda bu həmin bu su qablarını istehsal edən Uysal Ambalaj MMC-nin rəhbəridir və Çingiz bəy buradadır. O bizə indi burada məlumat verəcək. Çingiz bəy, xoş gördük. Merhaba, hoş geldiniz. Təbrik edirik sizi. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun. Barədə. Bu üstünlüklər var. Misal üçün bu həmin bu plastik qabların istehsalı barədə üstünlüklər var və bunlar barədə bizə danışardınız. Evet. Buyurun. Öncəliklə mən firmamız haqqında qısa bilgi vermək istəyirəm. Uysal Ambalaj 15 yıldır Azərbaycanda fəaliyyət göstərən bir şirkətdir. Daha önceleri harici ülkelerden almış olduğumuz polikarbonat su kaplarını burada satışını yapmaktayız. Hacı Kavul Sanayi Mahallesi'nde yapmış olduğumuz üretimden sonra artık hariçten ürün getirmeye ihtiyaç kalmamıştır. Burada üretimde kullanmış olduğumuz makinemiz Japonya menşeli olup illik 350 bin adet üretim kapasitesine sahiptir. Polikarbonat ham malımızı biz Avrupa ülkelerine tedarik ediyoruz. Buradaki bütün su fabrikaları da şu anda çalışıyoruz. Həm də ki bu Cengiz müəllim, bu həmin bu qabların biz orada da görürük. Nümunələri var. Həmin bu demək qabların üstünlükləri var. Və digər üstünlükləri var və bunlar barədə bizə məlumat verir zəhmət olmasa. Şimdi bu qapların üstünlüyü öncəliklə polikarbonat olması. Polikarbonatın özelliği şüşəyə ən yaxın plastik ham maddə. Bunun polikarbonat hem hafif, hem kırılmaz ve suyu daha sağlıklı. Uzun ömürlü tutmak olur. O şekilde onun için polikarbonat özelliği diğer petlerden kendini ayırt etmektedir. Hem de bildirim ki hürmetli tamaşaçılar burada hem de indi biz bunları göstermirik. Hemen bu su qablarının üzerinde birbaşa olarak bu zavodda müəssisədə adlar həkk olunur. Burada birbaşa var. Yani bura yapışkanla yapıştırılmır adlar. Üzerine vurulur ve bu da onun karşısına alır ki bizim bize müxtəlif deməli markalar altında mesela saxta sular satılmasın. Bu da ki bu baxımdan hem de istehlakçıların hüquqlarının korunmasında ve olan aldadılması meselesinin karşısına alınmasında deməli ki xüsusi bir rol oynayır. Cengiz müəllim, minnətdaram. Çok sağ olun. Size de uğurlar arzu edirik ve o gün olsun müəssisəniz daha büyüsün ve daha büyük hedeflere nail olasınız. Teşekkürler. Çok sağ olun. Xatırladım ki, hörmətli tamaşaçılar, biz Hacı Qabul Sənaye Məhəlləsindəyik və Hacı Qabul Sənaye Məhəlləsində olan deməli, müxtəlif su qabları ilə istehsalı sexində, yəni Uysal Ambalaj məhdud məsuliyyətli cəmiyyətdəydik və burada sizə istehsal prosesi ilə barədə məlumat verdik və ümumiyyətlə Azərbaycanda indi istehsal olunan su qablarının digərlərindən fərqi nədir, üstünlükləri nədir, bu barədə danışdıq. Minnətdaram.